son verir ki bankaman gibi analizeyle özü derdini ki bankamanlığı değil. Bizim bugünkü mətbuat konferansının məqsədi Almanya'dan deport olunmuş Pünhan Kərimli ile bağlıdır. Pünhan Kərimli bildiğimiz kimi Almanya'dan deport olunan kısa müddət sonra qanunsuz olarak həbs olunmuşdur. Ve ona ittiham olunduğu maddələrdə demək 234-1-234-4.3 ile bunu həbs ediblər və bununla bağlı da onu 5 il müddətinə azadlıqda məhrum eləmişdilər. 6 il müddətinə üzr istəyirəm. Bakı Ağır Cinayətlər Məhkəməsi onu 6 il müddətinə azadlıqda məhrum etmişdi. Və Pünhan Kərimliyin vəkili hörmətli Cavad Cavadov bununla bağlı apellyasiya şikayəti vermişdi. Apellyasiya şikayətində apellyasiya məhkəməsi demək Pünhan Kərimliyin 6 il verilmiş hökmün 1 il götürmüş üzərinə 5 il indirərək və Bakı Ağır Cinayətlər Məhkəməsinin hökmün qüvvədə saxlanmışdır. Bundan da narazı qalan Pünhan Kərimliyin atası və Pünhan Kərimliyin vəkili Cavad Cavadov kasasiya şikayəti vermişdilər. Kasasiya şikayətində biz Ali Məhkəmə Pünhan Kərimliyin barədə apellyasiya məhkəməsinin hökmünü ləğv edib geri qaytarmışdı və kasasiya məhkəməsinin hökmündə də konkret göstərilirdi ki, onunla bağlı bəraət əsas verici hallar var və Pünhan Kərimliyin həbsində, barəsində çıxan hökmlə bağlı ittiham olunduğu maddənin 234.1, 234.4.3 ilə bağlı o tərkiblər yoxdur orada, yəni hər biricilik və satış yoxdur. Demək ki, iş qayıtmışdı apellyasiya məhkəməsinə. Apellyasiya məhkəməsində də demək Ali Məhkəmənin göstərişləri yerinə yetirilmədi. Ali Məhkəmənin o ləğv elədiyi qərarda göstərişləri çox aydın şəkildə verilmişdi ki, Pünhan Kərimli ilə bağlı nə əldirçilik var, nə də satış var onun iddiamı olduğu maddədə. Doğrusu biz hamımız da ümid edirdik ki, Pünhan Kərimli'nin məhkəmədən belə deyək, bəraət inanmırdı. Çünki bəraət vermək bilirsiniz indi reallıqları nəzərə alınır. Amma hesablayırdıq ki, biz yəqin Pünhan Kərimli ilə bağlı həmin qərar hökm ləğv olunacaq və o 234.1-ə keçirilərək Pünhan Kərimli artıq 2 ilə yaxında həbsdədir. Həmin oturduğu müddəti tətbiq edib, onunla bağlı Pünhan Kərimli'ni məhkəmə zalından buraxacaqlar. Lakin çox təəssüflər olsun ki, apellyasiya məhkəməsi yenidən həmin qərarın, əvvəlki qərarın, ləğv olunduğu qərarı, hansı ki ləğv olunmuşdu onun qərarı, həmin qərarı demək olar ki, təkrarladı. Pünhan Kərimliyi həmin maddələr üzərində 6 ildən yenə 5 ilə indirdi. Lakin burada sadəcə 234-1-i çıxartdı, hər biricilik çıxartdı və 234-4-3-ünə satışı saxladı. Amma Ali Məhkəmənin o qərarı çox aydın şəkildə göstərilmişdi ki, orada bəraət, yəni satış da yoxdur onun iddiamı olduğu maddədə. Və vəziyyət bununla bağlı mən dəfələrlə bu məsələyə münasibət bildirmişəm. Və doğrusu mən hesab edirdim ki, doğrusu Pünhan Kərimli buraxılacaq. Çünki Ali Məhkəmənin göstərişi var. Lakin Azərbaycan reallığında və mən bununla bağlı da internet TV-lərdə o müsahibə verərkən də bildirmişəm ki, mən o Pünhan Kərimliyin məhkəmə prosesində iştirak edirdim. Mən orada açıq aydın görürdüm ki, hakim süni məhkəmə uzadılmaları var idi, təxirə salırdı başqa-başqa vaxtlara, müxtəlif bəhanələrlə. Yəni, hakim gözləyirdi ki, ona kimsə yuxarıdan desin ki, Ali Məhkəmədə apellyasiya məhkəməsinin qərarını ləğv eləyibsə, geri qaytarıbsa, demək siz də onunla bağlı bu Ali Məhkəmənin qərarında göstərilmiş, hökmündə göstərilmiş o tövsiyələri nəzərə alaraq Pünhan Kərimli buraxsınlar. Lakin hakim də çox vurnuxdur, yuxarıdan da ona tapşırıq gəlmədi və hakim də yenə əvvəlki o qərarları, hökmləri qüvvədə saxladı. Bununla da bağlı Pünhan Kərimlinin atası hörmətli Vahid müəllim müraciət edib bizə ki, mən neyim, haram mənim səsimi eşitmirlər və xahiş elədi ki, mətbuat konferansı keçirdək. Bununla bağlı ölkənin rəhbərliyinə Vahid müəllimin səsini çatdıraq. Bunun üçün də mətbuat konferansı burada təşkil olunub və siz jurnalistlər də bunu lentə alırsınız. Vahid müəllimin də görək ki, bununla bağlı öz fikirləri olacaq. Buyurun Vahid müəllim. Çox sağ olun, təşəkkür edirəm işgəncələr eləyən araşdırma mərkəzinin əməkdaşlarına salamlayıram.
onlara təşəkkür edirəm ki, bu şəraiti mənə yaratdılar. Həmçinin mən salamlayıram jurnalistlərimizi, mediyacilərimizi. Onlara da təşəkkürümü bildirirəm ki, yəni bu çəkilişi çəkib, yəni internet kanallarında yəni gedəcək. Mənim birinci yəni mən qoyu Ali Məhkəmədən başlayayım. Ali Məhkəməyə keçən il noyabr ayının 28-ci kasasiya şikayətimiz qəbul olunmuşdu. May ayının birinci may ayının birində birinci məhkəmə keçirilmişdi Ali Məhkəmədə. Yəni hazırlıq iclası. Sonra təxirə salınmışdı ayın 16-sına. Rəşad Abdulov idi icraatda. Hakimi, Kərimli Günahın hakimi Rəşad Abdulov idi. Yəni Rəşad Abdulov ayın 16-sı, yəni may ayında Günahın işini geri qaytardı. Yəni apellyasiya məhkəməsinin qərarlarını ləğv elədi. Yəni mən sonradan demək istəmədim. Yəni Günahına ağır cinayətlərə 6 il işi verilmiş ki, yəni Fikrət müəllim onu bəyan elədi. Və bir ildə apellyasiya məhkəməsi götürmüşdü, 5 ilə yendirilmişdi. O 5 ildə demək olar ki, Rəşad Abdulov yəni Günahın hakimi Ali Məhkəmədə həmin qərarı ləğv eləmişdi, yenidən apellyasiyaya qaytarmışdı. O qərarda yəni 234.3.4-ü ləğv eləmişdi. Günahına dair bəraət istəmişdi. Mən bir il 8 aydır mən demək olar ki, Günahın qeyri-qanuni həbs olunması ilə əlaqədar mən söylərdiyəm bu yaşımda, mənim az yaşım yoxdur, 69 yaşım var. Mən evimdə oturub, xəstə adamam. Mən 12 dəfə əməliyyat olmuşam, daha ki, mən hələ gözlərimi demirəm, gözlərim də mənim əməliyyat olub. Mən cənab prezidentimizə səslənirəm, mən xanım Mehriban Əliyeviyə səslənirəm, mən bütün hüquq mühafizə orqanlarına səslənirəm. Bir daha mən istimaiyyətə bəyan edirəm. Əgər Günahın zərrə qədər bir dənə oy, neçə dənə iddiam varsa, oxunan iddiamları mən inkar edirəm, təkzib edirəm. Günahın günahı yox. Günahın siyasi baxışına görə, Günahın Almaniyadan, Azərbaycana 2021-ci ilin noyabrını 24-də deport ediblər. Əgər Günahın doğrudan da narkomanı idisa, Günahında narkotika var idisa, niyə ilə aeroportda həbs eləmədilər? Günahın 14 gün karantində qalıb, Günahın 14 gündən sonra dekabrın 7-si, 8-i sərbəst buraxılır. Bir ay 16 gün Günahın sərbəst olub, yəni evimdə, yəni ailədə yaşayır. Demək olar ki, yanvar ayının 24-ü Günahın 6 saliyə asan xidmətə gedib, yəni gəlmişdi 2 ay idi. Yəni 24-də 13 ay tamam olmuşdu ki, yəni Almaniyadan deport olmuşdu. Əsuslar olsun ki, Günahın 6 sali asan xidmətə getməyin də səbəbi olmuşdu ki, yəni lisensiya açdırsın, yəni hansısa bir işlə məşğul olsun, dövlətimizin bölcəsinə yəni vergi versin. Günahına məsləhət bilmişlər ki, sənin lisensiyonlara çıxdı, yəni müraciət elə vergilər departamentində. Bərpa eləsinlər, nə işlə məşğul olacaqsan sən, dövlətimizin vergisi verərsin. Biz ikimiz bir yerdə olmuşuq, yəni Günahın heç bir şahidi olmuyor. Şahid mən atası Kərimov, vahid olaraq Günahın mənimlə gedir. Biz metro, yəni Nərmanovda, Nərmanov parkının qabağında biz maşını, avtomobilimi parkov eləyəndən sonra Günahınla biraz söhbətləşmişik, demişəm Günahın. Yəni avtomobilimin açarını da mən ona vermişəm ki, yəni departamentdən çıxanda orada burada ləncimək, yəni anan ürək xəstəsi, yəni Günahın həbs olunandan Günahın anası ürək xəstəsidir. Yəni hesab elə zaman olub ki, mən bir gecədə 3 dəfə yəni skoru çağırmışam. Günahın Kərimlinin hazırdakı vəziyyəti necədir? Hazırdakı vəziyyəti bəlkə də o yanvar ayının 25-i həbs olunan o işgəncə verənlər, o işgəncə verilənlərdən də artıq hazırda. Günahın psixoloji durumu heç də yaxşı deyil. Desən nə üçün, yəni Günahın özü də yəni az çox, yəni ali təhsilli oğlandı yəni. Və yəni insan hüquqlarını yaxşı bilir.
Ünhan Almanya'da yaşamasına bakmayarak, Ünhan orada hiçbir avaratçılık eləmiyib. Ünhan orada daca Alman dilini öğrenmişti. Yani insan hüquqlarını yaxşı bilir. Necə mənəvi işgəncə veriblər. Mən 4 saatlerle, 5 saatlerle xəstə olmuşam. Yani mən orada qapağı arxasında qalmışam. Orada Şuşa arxasından danışmışım. Ünhanın başına gələnlərdən demək olar ki, həbs olunanla gündən ta attım 6-cı kolona gələnə qədər. Mən Ünhanla ətraflı danışdım. Ünhana 34 saat olmazın işgəncələrini veriblər. Ən axırda polislər Ünhanı, yəni o işgəncə verər. Deyə Baş Narkotiklər Mübarizə İdarəsinin əməliyyat şöbəsinin rəisi Elman Quliyev, yanında Surxay Əliyev əməkdaşlarıdır, mayor. Röşən Məmmədli, sonra Surxay Əliyev və Baş Təhqiqat İdarəsinin rəisi Abuşun Əzəb. Günhana olmazın əzablarını veriblər. Mən bir daha bəyan edirəm istimaiyyətimizə, xalqımıza, prezidentimizə və birinci xanıma günhanın heç bir günahı yoxdur. Narkotika tanımır günhanı. Nəysə günhanı həbs olunandan sonra Elman Quliyev günhana deyib, günhan bəy bilirsən, günhan bəy yox. Günhan məlum bilirsə də biz sən niyə həbs eləmişik? Günhan məlum isə deyib və bilirəm, mən niyə həbs eləmişik? Mən siyasi baxışıma görə həbs eləmişik. Deyib düzdür, biz səni siyasi baxışıma görə həbs eləsək də, biz isə səni başqa. Azərbaycan Respublikasının, demək mən 70 yaşı olan kişi, indiyə kimi mən bilməmişəyim ki, Azərbaycan Respublikasının yazılmamış qanunu var imiş. Demək, belə bir qanun var imiş. Demək, bunu hüquq mühafizə orqanları həbs elədiyi adama deyirsə, vətəndaşa deyirsə, deyib mən yəni sizi siyasi baxışa görə saxlamağımıza baxmayaraq, silah adı ilə saxlamağımıza baxmayaraq, sən bu narkotiklərlə biz yəni cinayət işi açacaq. Həqiqətən də Ünhana çəkiliş gətiriblər, Lalə Mansur qızı, Mansurovun nadir qızı olub vəkil orada dövlət tərəfindən. Mən onunla 3 dəfə söhbətim olur. Dacina, əgər Lalə xanım vəkil olaraq, yəqin ki, biraz onda isə qadın olaraq ürəyində mərhəmət olub, xahiş edib ki, bu uşağı heç olmasa bu 4 ay müddətinə istintaq, nəqəti istintaq tədbiri, yəni imkan tədbiri görürsünüzsə, bunu bu 4 aylı ev ustaqlığına buraxaq. Yəni, oranın müstəntiqi Elman, Elnur Məmmədov, Telman oğlu isə əksinə. Yox, Günhan qaça bilər. Günhan niyə, necə olur qaçırdısa, niyə bu 2 ayda Azərbaycanı tərs deyiləməmiş? Vahid müəllim, o Günhan həbs olunan vaxt, o dediyiniz vəkil tutulub da ona, düzdür mü? Adı bəli, Lalə xanım Mansur. Bu Lalə xanım Mansur nadir qızı. Nadir qızı. Bəli. O sizə xəbər vermişdi mi? Xeyr. Və qulaq olsun, xahiş edirəm. Buyur. Yəni, Günhan tutulub, məhkəməyə çıxarılıb həbs qəti imkan tədbirindən o vaxta kimi vəkil sizə məlumat verməmişdi, elə mi? Demək, bilirsiniz necədir, Vahid müəllim, siz o qədər sadəlövsünüz ki, inanırsınız ki, hamıya, vəkil orada nədir? Vəkil orada nə deməliydi? Vəkil orada məhkəmədə deməliydi ki, mən hörmətli müstəndiqin bu həbs qəti imkan tədbirlə bağlı verilmiş vəsadəti dəstəkləyirəm, müdafiə edirəm. Siz təsəvvürcə gətirin, nələr baş verir bu vəkillərlə bağlı? Biz bundan bağlı doğrudan da ciddi araşdırmalar aparacaq və çalışacaq ki, bu müdafiə hüququndan bağlı nəsə ortaya bir iş qoyaq. Bu adətən belədir. Adamı tutublar, o dövlət hesabına vəkil də təcili tutulur ona, çünki onsuz mümkün deyil ifadə almaq və s. İndi adətən sındaq çalışır ki, onlar gəlilən kimi tez güya etiraf elədi özü və s. Alırlar ifadələr. Amma bütün halda bəzən dövlət hesabına vəkil gəlib tuturlar. O iki gün onu qarq edirlər. Vəkil, güya vəkil də bunu müdafiə edir şəxsi. İki gün onun valideynlərinə, ailəsinə xəbər vermir. Məhkəməyə çıxır güya, çıxardılar məhkəməyə. Güya bu müdafiə edir ki, mütəkkirin xeyrinə danışıb. Baba, Vahid müəllim də onu o qədər ürək dolusu deyir ki, amma Vahid müəllim bir şey olur ki, vəkil təcili surətdə əgər onu istintaq saxlanan orqan xəbər verməmişsə, vəkil verməliydisə xəbər. Düzdür mü? Demək ki, nə burada görünür? Həmin vəkillər də elə istintağın təhlil etdiyi vəkillərdir, onların belə deyəkdir, işlərin dolayısıyla onların o dırnaq arası etiraf etsi ifadələr almalarında birbaşa da olmasa dolayısıyla iştirak edirlər.
Vay müəllim. Demək biz bundanla bağlı bilirsiniz. Bu ictimaiyyətin diqqətində də olan məsələ olduğu da. Bizim bu bugünkü mətbuat konferansımız bizim dövlət başçımıza sizin bu haray səsi çatdırmaqdır. Xahiş eləməkdir ki bu aidiyyəti dövlət orqanları bu işi görsünlər nəzarətə. Bilirsiniz ki indi bu məhkəmə hüquq sistemi, bu məhkəmə hüquq şurasında dəyişiklik olub. Ali məhkəmənin sədri Hörməti İnan müəllim də məhkəmə hüquq şurasının sədridir. Və mən sizin Qınam Kərimliyin vəkili ilə danışdım, mən Cavad müəllimlə. Cavad müəllim də bildirdi ki, təbii ki, kassasiya şikayəti veriləcək. Bununla bağlı, yəni siz yaxşı olar ki, bir daha bu məhkəmə hüquq şurasının sədri İnan müəllimədən müraciət edəsiniz. Həm rəsmi müraciət edəsiniz ki, bu işi xüsusi nəzərdə götürsün. Məsələn, müəyyən şəxslər var ki, bu müraciətləri və s. çatdırmırlar aidiyyət orqanlara. İndi bu, biz də çalışırıq ki, bunu ictimailəşdirərək çatdıraq. Bəlkə haradasa bu videolar çıxdı adamların qabağına, dövlət rəhbərinin qabağına görsün ki, bu nələr baş verir bu dinləsinlər. Siz yenə söz sizdədir və yekunlaşdırıq sözünüzdür. Cənab prezidentimizə səslənirəm. Yəni, mən istəyərdim cənab prezidentimiz və xanım Mehriban Əliyevə Fuad Ələsgərov bu işi nəzarətə götürsünlər. Mən bir daha bəyan edirəm ki, ictimaiyyətə və yəni hüquq mühafizə orqanlarına Pünhanın bu işi ilə əlaqədar o işdə ki, bir cəzi mənə Pünhanın doğrudan da Pünhanın o yazılan ittihamların bir cəziyini mənə subut eləyərlərsə, mən Pünhanım oğluma ömürlü cəza istəyərəm. Mən bunu 1-8 aydır bəyan edirəm. Əfsuslar olsun ki, heç bir kəs hələ bir dənə subut dəlil olmadan Pünhan'a 5 il. Bir daha səslənirəm yanı hüquq mühafizə orqanlarına, Ali Baş Komandanımız İlham Əliyevə və onun ətrafında olanlara və İnam Kərimova, İnam Kərimov məndə inam yaratmışdı doğrudan da Ali Məhkəmənin sədrini o kənd təsərrüfatı. Yox, Ali Məhkəmə, üzr istəyirəm, Ali Məhkəmə Pünhanla bağlı hökmü ləğvini qaytarmışdır. Təbii ki, mən, Ali Məhkəmə özü həll eləməlidir. Normalda onu özü həll eləməlidir. Mən indi istəyirəm ki, istər Ali Baş Komandanımız, istər birinci xanım Mehriban Əliyev, istər İnam Kərimova, mən İnam Kərimova, yəni inanıram da və məndə inam ümid yaratmışdı. İnşallah mən elə fikirləşirəm ki, bu daha bir daha yanı. Biz kassasiya şikayət verəndən sonra Ali Məhkəməyə təkrar gələn məhkəməni özləri həll eləyəcəklər. Yəni apellyasiya məhkəməsinə göndərməyəcəklər. Əslər olsun ki, göndərdiyi Ali Məhkəmənin qərarını əksinə daha da Pünhana yəni, sorğu gəlmədi, sifariş gəlmədi. Yəni Pünhanı azad eləmədilər. Apellyasiya məhkəməsi Ali Məhkəmənin göstərdikləri demək olar ki, icra eləmədi. Nə icra eləmədi. Mən yəni inşallah rəsmi qaydada mən İnam Kərimova da hüquq məhkəmələr şurasının sədrində İnam Kərimovdur. Həm Ali Məhkəmədə, həm hüquq məhkəmə şurasında rəsmi mən müraciət eləyəcəm. Məni dəfələrlə Cavid Hüseynli, yəni həmin şuranın üzvü deyək, mənim dəfələrlə qəbul eləyək. Mən Ali Məhkəmədə olmuşam, yəni İram Kərimov onunla da maraqlana bilərdi. Hafiz Nəsibovun qəbulunda olmuşdur. Yəni, haradasa Ali Məhkəməyə hələ bizim iş gəlməmişdi. Noyabr ayının 24-də keçən il. O da yəni baxmışdı mənim danışıq. Pünhan idmansıdır, yəni idman titullarını aparıb mən göstərmişdim. Haqsızlıq, ədalətsizliyi olur. Aydın da haqsızlıq, indiyə qədər, bugünkü günə qədər. Mən bir daha haqqa ədalət istəyirəm. Pünhan Kərimlinin atası olaraq hər birinizə məhkəmət içilərinə çox sağ ol deyirəm. Yəni Pünhanın başına gələnləri ictimaiyyətə siz çatdırırsınız. Sağ olun.